Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz icbari tibbi sığorta haqlarının kodları ilə bağlıdır və bununla bağlı digər məlumatları sizlərin diqqətinizə çatdırmaq istəyirəm. Belə ki, Azərbaycan Respublikası Prezidentinin 31 yanvar 2019-cu il tarixli fərmanı ilə icbari tibbi sığorta haqlarının hesablanması və ödənilməsinə nəzarət vergi organlarına həvalə edilib və ekranda da görürsünüz, bununla bağlı burada da qeyd var və tibbi sığorta haqlarının ödənişlərinin aşağıdakı büdcə təsnifatı kodu üzrə aparılacaq və qeyd etmək istəyirəm ki, bu məlumatı siz dövlət vergi orqanının saytına daxil olaraq əldə edə bilərsiniz və bunun üçün mən videonun şərh bölməsində link yerləşdirəcəm. Çünki icbari tibbi sığorta üzrə haqların büdcə təsnifatı kodları çoxdur burada. Qeyd etmək istəyirəm ki, icbari tibbi sığorta haqları yanvar ayından artıq əməkdaşlardan, yəni işçilərin əmək haqqından tutulmalıdır və birbaşa olaraq büdcəyə köçürülməlidir və köçürülmə növbəti ayın, yəni yanvar ayında siz əgər əmək haqqından icbari tibbi sığorta haqları tutursunuzsa, o halda fevral ayının 15-nəcən və beləcə ardıcıl olaraq növbəti aylarda da bu formada həyata keçiriləcək. Və bununla bağlı hesabat verilməsi vahid bəyannamədə öz əksini tapacaq. Qeyd etmək istəyirəm ki, bununla bağlı mən video yerləşdirmişdim. Amma yəqin ki, dövlət vergi xidməti orqanı bununla bağlı daha geniş video hazırlayaraq sizlərə təqdim edəcək. Və hansı hesaba köçürülməlidir, onu da sizlərin diqqətinizə çatdırmaq istəyirəm. Ekranda görürsünüz, Dövlət Xəzinədarlığı Agentliyidir və müxbir hesabı qeyd olunub, böyünü, kodu və SWIFT vəsaiti alan icbari tibbi sığorta üzrə Dövlət Agentliyidir. Hesab nömrəsi də böyünü də burada əks olunub. Və icbari tibbi sığorta haqları nə qədərdir, neçə faizi, bununla bağlı mən qeyd etmək istəyirəm ki, 2021-ci il üçün mənim kitabım çıxıb, əmək haqqı və məzuniyyət kitabıdır və bu kitabda icbari tibbi sığorta haqlarının ödənilməsi ilə bağlı misallar, izahlar qeyd olunub, eləcə də sosial sığorta haqlarının 2021-ci il üçün nəzərdə tutulan ödənişlər necə həyata keçiriləcək, bununla bağlı dəyişikliklər var qanunda və siz də həmin kitabı əldə edib, onlayn şəkildə əldə edib oxuya bilərsiniz. Onun üçün mənə müraciət etsiniz, kifayət edər. Elektron ünvanımı da bilirsiniz. Rauf Gərayev 83@gmail.com və bu kitabda 140 səhifədən ibarətdir kitab və burada digər məlumatlar da öz əksini tapıb və indirim də mövcuddur. Yəni kitab satışa çıxaranda artıq indirimlərlə, daha doğrusu kitaba indirim tətbiq olunmuşdur. Və əgər siz həmin kitabı əldə etmək istəyirsinizsə, müraciət edə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.